Hər vaxtınız xeyir olsun. ASTV xəbər izləyirsiniz. Studiyada Samira Mustafayevadır. Martın 14-də Prezident İlham Əliyevin Berlində Almanya Federativ Respublikasının Prezidenti Frank-Walter Steinmeier'la təkbətək, sonra isə geniş tərkibdə görüşü keçirilib. Almanya Prezidenti Frank-Walter Steinmeier Azərbaycan Prezidenti İlham Əliyevi qarşıladı. Prezident İlham Əliyev Fəxri Qonaqlar kitabına ürək sözlərini yazdı. Sonra Prezident İlham Əliyevin Almanya Federativ Respublikasının Prezidenti Frank-Walter Steinmeier'la təkbətək görüş oldu. Daha sonra Prezident İlham Əliyevin Berlində Almanya Federativ Respublikasının Prezidenti Frank-Walter Steinmeier'lə geniş tərkibdə görüşü keçirildi. Əziz həmkarım, cənab prezident, Bakıda bizim görüşlərimizi xatırlayıram. Mən səfər edəndə başqa vəzifədə idim. İndi zaman başqadır. Ətrafımızdakı çətinliklər var. Biz vəziyyəti təhlil etdik. İndi Rusiyanın Ukraynaya təcavüzündən bir il ötür. Bunun siyasi mühit, iqtisadi vəziyyət üçün nə kimi təsiri var? Bizim Azərbaycanla Ermənistan arasındakı münaqişə barədə danışmaq şansımız oldu. Hər ikimiz bunun uğura gətirib çıxaracağına həqiqətən ümid edirik. Bu mürəkkəb bir münaqişədir. Ötən müddət ərzində irəliyə doğru bir neçə addım atılıb. Charles Michel'le danışıqlar prosesi aparılıb. Sağ olun, cənab prezident. Almanya'ya yeniden səfər etdiyim üçün çox şadam. Sizinle təkbətək görüşdə müzakirə etdiyimiz kimi, biz Azərbaycan ve Ermənistan arasında münasibətlərin sülh yolu ilə həllinə töhfə vermək üçün əlimizdən gələni edəcəyik. Hesab edirəm ki, razılaşma əldə etmək üçün yaxşı şans var. Xüsusən də ötən ilin oktyabrında Soçi'dəki görüşlərdən sonra Ermənistan və Azərbaycanın bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanıdığı bir zamanda. Bu sazişi gec-tez imzalamaq yaxşı fikirdir. Biz beynəlxalq hüquqa əsaslanan və bizim mövqeyimizə görə sülh sazişinin əsasını təşkil etməli olan 5 prinsip işləyib hazırlamışıq.
Almanya Prezidenti qeyd etdi ki, dövlətimizin başçısı ilə görüşdə Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması və sülh müqaviləsinin imzalanması ilə bağlı müzakirələr aparılıb və o sülh müqaviləsinin imzalanacağına ümid vardı. Frank-Walter Steinmeier, Almanyanın Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel'in apardığı missiyaya dəstək verdiyini qeyd etdi. Bu əsnada tezliklə Brüsseldə görüşün keçiriləcəyinə ümid var olduğunu dedi. Almanya Prezidenti əlavə etdi ki, Charles Michel'in missiyasına hər iki tərəfin etimadı var. O, həmçinin Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken'in də Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesinə ciddi dəstək və tövbə verdiyini bildirdi. Frank-Walter Steinmeier Almanyanın Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyini vurguladı. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycan Ermənistanla sülh müqaviləsinin imzalanma prosesini, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in missiyasını, Brüssel sülh gündəliyini dəstəkləyir. Məhz bu əsnada aparılan görüşlərdə qəbul edilən bəyanatlarda sülh müqaviləsinin və sülh gündəliyi platformasının müəyyən olunduğunu diqqətə çatdırdı. Dövlətimizin başçısı qeyd etdi ki, 5 prinsipi özündə əhatə edən sülh müqaviləsinin imzalanması ilə bağlı təşəbbüs məhz Azərbaycan tərəfindən irəli sürülüb və iki ölkə arasında sülh müqaviləsi bu prinsiplər əsasında imzalana bilər. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycanın mövqeyi iki yanaşmadan ibarətdir. Birinci yanaşma Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması, ikinci yanaşma isə Azərbaycanın Qarabağın erməni sakinləri ilə dialoqun həyata keçirilməsidir. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycan tərəfindən müəyyən olunmuş nümayəndə martın 5-də Azərbaycanın Qarabağ bölgəsindən olan sakinlərlə görüşüb. Azərbaycan prezidentinin administrasiyası tərəfindən Qarabağın erməni ictimaiyyətinin nümayəndələri reinteqrasiya məsələləri və bir sıra infrastruktur layihələrinin həyata keçirilməsi üzrə təmasların davam etdirilməsi üçün Bakıya dəvət olunub. Azərbaycan Prezidenti İlham Əliyev separatizmin bütün forma və təzahürlərinin qəbul edilməz olduğunu qeyd etdi. Separatist meyillərə münasibətdə vahid mövqeyin nümayiş etdirilməsinin vacibliyini vurguladı. Dövlətimizin başçısı Azərbaycanın Laçın yolu ilə bağlı məsələsinə toxunaraq, bu yolun blokadada olması barədə Ermənistanın iddialarının tamamilə əsassız olduğunu bildirdi, yol üzrə hərəkətin təmin edildiyini, dekabrın 12-sindən etibarən Rusiya sülh məramlarının və Beynəlxalq Qırmızı Xaç Komitəsinin xətti ilə buradan 4000-dən artıq nəqliyyat vasitəsinin, 150-dən çox tibbi yardıma ehtiyacı olan şəxsin keçdiyini vurguladı. Prezident İlham Əliyev Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində Ermənistan silahlı qüvvələrinin mövcudluğunun və Laçın yolundan hərbi məqsədlər, hərbi daşımalar üçün istifadənin Azərbaycan tərəfini narahat etdiyini bildirdi. Dövlətimizin başçısı üçtərəfli bəyanata əsasən Zəngəzur dəhlizinin açılması ilə bağlı Ermənistanın üzərinə düşən öhdəlikləri yerinə yetirmədiyini dedi və Laçın yolunun son nöqtəsində Azərbaycan və Ermənistan sərhəddində Azərbaycanın müvafiq sərhəd keçid məntəqəsinin yaradılması ilə bağlı təklifi barədə məlumat verdi. Zəngəzur dəhlizinin fəaliyyəti başlaması ilə region üçün yeni nəqliyyat dəhlizinin formalaşmasına imkan yaranacağını vurğulayan Prezident İlham Əliyev Azərbaycanın hazırda öz ərazisində dəmir yollarının və avtomobil yollarının qurulması üzrə işləri sürətli şəkildə davam etdirdiyini bildirdi. Görüşdə regional və qlobal gündəlikdə duran məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Martın 14-də Prezident İlham Əliyevin Almanya Federativ Respublikasının kansleri Olaf Scholz'la təkbətək, sonra isə geniş tərkibdə görüşü keçirilib. Almanya Federativ Respublikasının kansleri Olaf Scholz Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi qarşıladı. Sonra prezident İlham Əliyevin Almanya Federativ Respublikasının kansleri Olaf Scholz'la təkbətək görüşü oldu. Təkbətək görüş başa çatandan sonra Prezident İlham Əliyevin Almanya Federativ Respublikasının kansleri Olaf Scholz'la geniş tərkibdə görüşü keçirildi.
Martın 14-də Prezident İlham Əliyev və Almanya Federativ Respublikasının kansleri Olaf Scholz birgə mətbuat konferansı keçiriblər. Hörmətli xanımlar və cənablar, mən bugün Azərbaycanın dövlət prezidenti cənab İlham Əliyevi Berlində ürəkdən salamlayırıq. Biz elə indicə iki tərəfli əməkdaşlığımızın necə dərinləşdirici haqqında gözəl fikir mübadiləsi apardıq və ötən il biz ölkələrimiz arasında 30 illik diplomatik münasibətlərimizin yubileyini də qeyd elədik. Azərbaycan və Avropa Birliyi şərqi tərəfdaşlıq çərçivəsində daha da sıx əməkdaşlıq etmək istəyirlər və bu necə mümkündür və əsasən də iki tərəfli iqtisadi münasibətlərimizi nəzərə alaraq həmçinin bu sualı da biz görüş çərçivəsində müzakirə elədik. Azərbaycan həm Almanya, həm Avropa Birliyi üçün əhəmiyyəti artan tərəfdaşdır və ölkənin, deməli, həm Alman, həm Avropa Birliyinin enerji təchizatı üçün böyük potensialı mövcuddur. Azərbaycan öz tövbəsini göstərə bilər və eyni zamanda yenidən bərpa olunacaq enerji də bizim belə də ki əməkdaşlığımızın bir mövzusudur. Cənab Prezident Əliyev və mən Rusiyanın Ukraynaya hücumu haqqında da fikir mübadiləsi apardıq və bu hücumun, bu müharibənin Azərbaycana və Cənubi Qafqaza təsirinin haqqında da fikir mübadiləsi apardıq. Mən öz mövqeyimizi açıq şəkildə izhar elədim. Bizim fikrimizcə Rusiyanın təcavüz müharibəsi beynəlxalq hüquqa ziddir açıq şəkildə və Rusiyanın deməli, bu işğal edici müharibəsi yeni bir epoxanın belə də ki, başlanğıcını geosiyasi nöqteyi nəzərdən işarə eləyir. Bizim üçün vacibdir ki, Almanya, Azərbaycan və Ermənistan arasında uzun müddətli münaqişə artıq özünün sülh həllini tapsın və açığı deyək ki, Almanya deməli qeyri-sabit Ermənistan-Azərbaycan sərhədində mövcud olan qeyri-sabit duruma görə biraz narahatdır və təbii ki, burada gərginliyin artması təhlükəsi mövcuddur və son aylar, son həftələr baş verən hadisələr bunu göz qabağına gətirdi. Deməli, bizim arzumuz nədir ki, tez bir zamanda, qısa bir zamanda yerindəcə bu münaqişə uzun müddətli və qəbul olunan öz həllini tapsın və burada sülh həlli deyəndə təbii ki, nəyi nəzərdə tuturuq ki, həm Ermənistanın, həm Azərbaycanın ərazi bütövlüyü nəzərə alınsın, təmin olunsun və eyni zamanda, deməli, hər iki ölkənin, həm Azərbaycanın, həm Ermənistanın əhalisinin insan hüquqları və azadlıqların hüquqları qorunmalıdır və beynəlxalq hüquqla ahəng olmalıdır. Və Almanya burada təbii ki, burada öz dəstəyini göstərməyə hazırdır. Deməli, bildiyiniz kimi, Avropa Birliyinin mülki missiyası mövcuddur Ermənistanda və burada Almanya bu missiyanı dəstəkləyir və deməli, Almanya tərəfindən bu missiyanın rəhbərini Almanya tərəfindən təmin eləyibdir. Cənab Əliyev və mən eyni fikirdəyik ki, bu münaqişə tez bir zamanda öz həllini tapmalıdır və Azərbaycan və Almanya Avropa Şurasının üzvüdür və biz həmin bu üzvüçülüklə üzərimizə öhdəlik götürmüşük ki, insanların hüquqları qorunsun, demokratiya qorunsun, hüquqi dövlətçilik qorunsun və biz belə düşünürük ki, demokratiyanın ayrılmaz bir hissəsi canlı mülki cəmiyyətdir. Çünki canlı mülki cəmiyyətdən hər bir cəmiyyət ancaq səmərələnə bilər. Hörmətli xanımlar və cənablar, mən bu çətin bir dövrdə belə müsbət bir danışan aparmasından məmnunluq duydum və biz belə bir qərara gəldik cənab prezidentlə ki, biz sıx əlaqədə qalaq və əməkdaşlığımızı davam etdirək. Cənab prezident, buyurun. Təşəkkür edirəm, hörmətli cənab kansler, hörmətli xanımlar və cənablar. İlk növbədə cənab kansler dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Səfər zamanı apardığımız danışıqlar bir də onu göstərir ki, Almanya-Azərbaycan əlaqələri yüksək səviyyədədir. Siyasi diyaloq müntəzəm olaraq aparılır və əminəm ki, mənim səfərim bizim iki tərəfli münasibətlərimizə çox böyük töhfə verəcəkdir. Siz qeyd etdiyiniz kimi bir çox məsələlər bugün müzakirə olundu. O cümlədən Avropa İttifaqı-Azərbaycan əlaqələri. Bu istiqamətdə çox önəmli addımlar atılır, xüsusilə keçən il Avropa İttifaqı ilə Azərbaycan arasında
imzalanmış enerji təhlükəsizliyi üzrə strateji tərəfdaşlığa dair anlaşma memorandumu bizim niyyətimizi göstərir və memorandumun icrası və sürətlə icrası, vaxtında icrası bir də göstərir ki, Azərbaycan Avropa üçün etibarlı tərəfdaşdır. Biz qaz ixracatımızı Avropa məkanına artırırıq. 2021-ci ildə əgər Avropaya 8 milyard kubmetr qaz ixrac etmişiksə, bu il bu rəqəm haradasa 12 milyard kubmetrə çatacaq. Bu bizim ümumi ixracatımızın yarısı deməkdir. Gələcək illərdə öz ixrac coğrafiyamızı Avropada genişləndirmək istərdik. Dünən mənim 30-a yaxın Almaniyalı iş adamı ilə görüşüm olmuşdur. 2 saata yaxın davam edən bu görüşdə Azərbaycana, Azərbaycan iqtisadiyyatına, imkanlara Almaniya biznesi tərəfindən böyük diqqətin şahidi oldum. O cümlədən bərpa olunan enerji növlərinin birgə işlənməsi və istismarı istiqamətində çox gözəl imkanlar var. Bu barədə də bugün biz fikir mübadiləsi apardıq. Azərbaycanın çox geniş bərpa olunan enerji potensialı var. Təkcə Xəzər dənizinin külək enerji potensialı 157 gigavata bərabərdir. Və artıq bir neçə kontrakt imzalanıb və əminəm ki, gələcəkdə Azərbaycan Avropaya təkcə təbii qaz yox, yaşıl enerjini ixrac edən ölkəyə çevriləcəkdir. Bütövlükdə biznes imkanları çox genişdir. Mən Almaniyalı iş adamlarını Azərbaycana dəvət etdim ki, onlar gəlsinlər və bizim müvafiq qurumlarla təmaslar əsnasında gələcək biznes imkanlarını yaxından incələsinlər. Cənab kanslerin dediyi kimi, biz eyni zamanda regional təhlükəsizlik məsələlərini müzakirə etdik. Ermənistan-Azərbaycan normallaşma prosesi ilə bağlı mən Azərbaycan mövqeyini bildirdim. İstəyirəm ki, Almaniya mətbuat nümayəndələri bilsinlər ki, Azərbaycan 30 ilə yaxın erməni işğalına məruz qalmışdır və bu işğal və etnik təmizləmə nəticəsində torpaqlarımızın 20%-nə yaxın işğal altına düşdü və 1 milyon azərbaycanlı Ermənistan tərəfindən öz doğma torpaqlarından qovulmuşdur və qaçqın köçkün vəziyyətinə düşmüşdür. Biz 2 il yarım bundan əvvəl vətən müharibəsi nəticəsində öz ləyaqətimizi, ərazi bütövlüyümüzü, hüquqlarımızı döyüş meydanında bərpa etdik, Ermənistanı məğlub etdik və məcbur etdik ki, Ermənistan bizim torpaqlarımızdan çıxsın. Beləliklə, 28 il ərzində BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini icra etməyən Ermənistan cəmi 44 gün ərzində öz məğlubiyyəti ilə barışmalı olmuşdur. Onu da bildirməliyəm ki, əfsuslar olsun ki, vaxtı ilə Qarabağı Ermənistan kimi tanıyan Ermənistan rəhbərliyi sülh şansını itirmişdir. 2019-cu ildə bugünkü Ermənistanın baş naziri demişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Və bu, faktiki olaraq sülh danışıqlarına vurulan ən böyük zərbə idi. 44 günlük vətən müharibəsi zamanı biz sübut etdik ki, Qarabağ Azərbaycandır və nida işarəsi və bu nida işarəsini biz 8 noyabr 2020-ci il Şuşada qoyduq. İndi isə sülhün zamanı çatıbdır. Biz Ermənistana sülh təklif eləmişik, 5 prinsip əsasında sülh müqaviləsini təklif eləmişik və ümid edirəm ki, bu şansı Ermənistan qaçırmayacaq və nəhayət Cənubi Qafqazda sülh və əməkdaşlıq dövrü başlayacaqdır. Təşəkkür edirəm. Əgər suallar mövcuddursa, buyurub sualınızı verə bilərsiniz. Nikol Kunert, ARD nümayəndəsi, cənab kanslərə sualım var başqa bir mövzu ilə əlaqədar. Amerikan bank sektoru ilə, Silicon Valley Bank ilə əlaqədar. Sizcə Almanya nöqteyi nəzərdən çıxış etsək, sizcə bizim sərmayələrimiz
təhlükəsizliyi təmin olunacaq, yoxsa yox? Mən düşünürəm ki, bugünkü gündə biz 2009-cu illə əlaqədar biz o vaxt ki, bank krizisindən böhranına baxsaq, durumumuz daha yaxşıdır. Biz nəyəsə müəyyən lessons learned, bir çox şey öyrəndik ötən böhrandan və aktual duruma hazırıq. Ona görə düşünürəm ki, narahatçılığı ehtiyac yox. Amerikanın, Britaniyanın, Almanya'nın reaksiyasına esasen demek olar ki her şey vəziyyət dəqiq qiymətləndirilir, nəzarət altındadır və müəyyən tədbirlər görmək üçün imkan mövcuddur. Ona görə Almanya'da ehtiyaca narahat olmağa ehtiyac yoxdur, mən belə düşünürəm. İkinci sual. Sual eşidilmir, üzr istəyirəm. Azərbaycan Real Televiziyası Kamran Qasımov, cənab kansler, sualım sizədir. Martın 2-sində Ermənistan Başnaziri ilə keçirilən mətbuat konferansında siz bildirdiniz ki, münaqişə Azərbaycan və Ermənistanın ərazi bütövlüyü, eləcə də Dağlıq Qarabağın öz müqəddəratını təyin etmə hüququ əsasında həll oluna bilər. Və bu, hamı üçün bu prinsiplər eynidir. Sualım isə belədir ki, yəni Cənubi Osetiya, Abxaziya, Donbas, Transnistriya kimi ərazilərə də bu prinsiplər şamil oluna bilərmi? Şamil olunur mu? Təşəkkür edirəm. Sualınıza görə təşəkkür edirəm. Çox asan cavab verə bilərəm. Biz aktual bir münaqişəni götürək, tutalım Rusiyanın cəhdi Ukraynanın bir hissəsini zəbt eləsin. Biz buna heç vaxt yol verməliyik, biz bununla razı deyilik və bu yalancı referendumların nəticəsi kimi Zaporojyanı, Luhanskı, Xersonu və digər hissələri özünə cəlb etməklə deyil, yəni zəbt etməklə deyil, biz bununla razı deyilik və biz burada öz mövqeyimizi aydın şəkildə bildirdik ki, BMT-nin nizamnaməsi buna yol vermir, beynəlxalq hüquqa ziddir bu hərəkət və biz eyni zamanda öz mövqeyimizi aydın şəkildə izhar elədik. Anerkennung der Unabhängigkeit von Dağlıq Qarabağın biz də ölkə kimi respublika kimi qəbul etmədik axı biz də Dağlıq Qarabağı da biz tanımadıq. Sie haben eben die Gas- und Ölexporte nach Europa erwähnt. Siz Almanya və yaxud Avropaya hansı miqdarda siz qaz göndərə bilərsiniz? Sizin şərtləriniz nədir? Ölkənizin şərtləri nədir? Tutalım uzun müddətli əməkdaşlıq mı olmalıdır? Və federal kanslerdə sualım vardı. Cənab kansler, siz nə deyirsiniz ki, Qarabağ Azərbaycandır mı? Bax, siz bayaq dediniz ki, Dağlıq Qarabağ Respublika kimi tanımırsınız. Qarabağ Azərbaycandır mı? Biz Avropa məkanına təbii qaz ixracatını 2 ildən bir qədər çox zaman kəsiyində ixrac edirik və ildən ilə bu rəqəmlər artır. Rusiya-Ukrayna müharibəsindən sonra bizə Avropanın 10 ölkəsindən, ən azı 10 ölkəsindən sifarişlər gəldi, təkliflər gəldi ki, biz o ölkələrə də qaz təchizatı təmin edək, ya da ki, artıq qaz təchiz etdiyimiz ölkələrdə qaz miqdarını, həcmini artıraq. Biz keçən il Avropa İttifaqı ilə imzalanmış anlaşma memorandumuna əsasən 2027-ci ilə qədər 20 milyard kubmetr təbii qaz Avropa məkanına çatdırmağı planlaşdırırıq. Onu da bildirməliyəm ki, bizim qaz ixracatımız təkcə Avropa məkanı ilə məhdudlaşmır. Biz eyni zamanda bizim üçün ən böyük bazar olan Türkiyə və eyni zamanda Gürcüstana da qaz ixrac edirik. Ona görə gələcəkdə qazın ixracatını Avropa məkanına çatdırmaq üçün əlbəttə ki, yeni kontraktlar imzalanmalıdır. Hal-hazırda Azərbaycan qazı Türkiyə, Gürcüstan, Bolqarıstan, Yunanıstan, İtaliyaya çatdırılır. Bu ildən başlayaraq Rumıniyaya çatdırılmağa başlamışdır. Bu ilin sonunda Macaristana
ilk qaz təchizatını həyata keçirmək fikrindəyik. Biz hal-hazırda Albaniya hökuməti ilə Albaniyanın qaz təchizat şəbəkəsinin yaradılması ilə bağlı və gələcəkdə Albaniyaya da qaz ixracatını təmin etmək üçün danışıqlara başlamışıq. Bizə sifariş edən ölkələr sırasında eyni zamanda Çex Respublikası, Montenegro, Bosniya, Hersegovina, Xorvatiya və digər ölkələr var. Təbii ki, Avropada yaranmaqda olan interkonnektorlarla çox mühüm rol oynayır. Nə qədər çox interkonnektor olarsa, bir o qədər də bizim Avropa məkanında qaz ixracat coğrafiyası genişləndirilə bilər. Və təbii ki, uzun müddətli kontraktlar imzalanmalıdır. Çünki biz yaxşı bilirik ki, Avropada yaşıl keçidə deməli, meyillər çox yüksəkdir və biz uzun müddətli kontraktlarda maraqlıyıq və ümid edirəm ki, biz bu məsələləri bir-biri ilə uzlaşdıra bilərik. Və eyni zamanda Azərbaycana bərpa olunan enerji növlərinə qoyulan sərmayə eyni zamanda hal-hazırda elektrik enerjisinin istehsalına sərf olunan təbii qaz da Avropaya ixrac edilə bilər və beləliklə gələcəkdə bizim nəzərdə tutduğumuzdan daha böyük rəqəmlə bizim ixracatımız ölçülə bilər. Teşekkür ederim suala göre ve teşekkür ederim Cənab Prezident sizin söylediğiniz, verdiğiniz məlumata göre ürək açıcı məlumatdır ve Azərbaycanın Avropaya ixrac edeceği miqdar tabii ki bizim geleceğimiz için vacibdir ve maraqlarımız eynidir geleceği ve yeniden bərpa olunan enerji üzrə infrastrukturun inkişafı tikintisi hər ikimizin marağımıza uyğundur ve təbii ki, yaşıl enerjinin də Azərbaycandan ixracı üçün potensial mövcuddur və həm uzun, həm qısa, həm orta, həm uzun müddətli əməkdaşlıq bu sahədən mümkündür və təbii ki, biz belə deyək ki, tullantılardan azad enerjidə maraqlıyıq və bu sahədə biz birgə bunu təmin edə bilərik. İkinci sualla əlaqədar mən qeyd etmək istərdim ki, beynəlxalq səviyyə Almanya öz fikrini bildirdi və Dağlıq Qarabağı Respublika kimi tanımamışdı o vaxtı. Yəni, bununla da öz mövqeyini bildirmişdi. Azərbaycan İctimai Televiziyası Fikrət Doğulxanov. Cənab kansler, sualım sizədir. Cənab kansler, statistikaya baxsaq, görürük ki, 2021-ci ildə Almanyanın Ermənistanda ixracı 178 milyon avro təşkil edib. 2022-ci ildə bu rəqəm isə artıq 505 milyon avro çatıb. Eyni zamanda Avropa İttifaqının Ermənistanda ixracı 2021-ci ildə 753 milyon avro idisə, 2022-ci ildə artıq bu rəqəm 1,3 milyard avroya çatdı. Maraq doğuran fakt odur ki, Ermənistanın Rusiyaya ixracı 2021-ci ildə 800 milyon dolları idi. 2022-ci ildə isə bu rəqəm 3 qat artdı və faktiki olaraq 2,4 milyard dollara çatdı. Bu təəccüb doğuran rəqəmlər Avropa İttifaqında və Almaniyada araşdırılırmı? Çünki bu rəqəmlər faktiki olaraq Ermənistanın Rusiyaya qarşı qoyulan sanksiyalardan yayılmasını göstərir, sübut edir. Bu Almaniya tərəfindən və Avropa İttifaqı tərəfindən araşdırılacaqmı və Ermənistan bu fəaliyyətə görə hansı formada cəzalandırıla bilər? Çox sağ olun. Teşekkür ederim sonunuza göre. Kısaca cevap verim. Bu, biz de müxtəlif ölkələrin müxtəlif rəqəmləri ixraca, idxala aid baxmışıq, nəzərdən keçirmişik həm Almanya'da, həm Avropa Birliği üzrə və harada ki artmalar nəzərə çarp, təbii ki, yoxluyuruq. İqtisadiyyatın inkişafı ilə mi əlaqədardır, nə ilə əlaqədardır? Və adi, Avropa Birliği'nin adi bir rutinasıdır ki, hər bir dünyada, hər bir ölkəyə diqqətlə baxsın. Bununla əlaqədar müvafiq ofislər var, hansı ki, bu ilə birbaşa məşğuldular və biz hamıya deyirik, hər bir danışıqda, iki tərəfli danışıqlarda da deyirik ki, xahiş edirik, nəzər yetirin ki, sanksiyalardan yan keçilməsin. Və Avropa Komissiyasının prezidenti də bunu açıq şəkildə izhar etmişdi bu fikri.
Teşekkür ederiz. Və xəbər verdiyimiz kimi martın 13-də Berlində Prezident İlham Əliyevin Almaniyanın aparıcı şirkətlərinin rəhbərləri ilə görüşü olub. Dövlətimizin başçısı görüşdə çıxış eləyib. İndi həmin görüşdən hazırlanan geniş reportajı təqdim edirik. Martın 14-də Prezident İlham Əliyevin Almaniya Federativ Respublikasına işgüzar səfəri başa çatıb. Berlin şəhərinin Brandenburg Willy Brandt aeroportunda dövlətimizin başçısını rəsmi şəxslər yola saldılar. Belə hörmətli dəyərli izləyicilərimiz, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmək ümidi ilə. Sağ olun.